قال يا بني لا تقصص رؤياك على إخوتك فيكيدوا لك كيدا إن الشيطان للإنسان عدو مبين. حضرت يعقوب айтты: "Эй оğlum, bu deyişini doğullarına aytma. Pes doğullan seni helak etme üçün mekruh hile ederler. Tahkik şeytan insan üçün aşkar düşmandır." وكذلك يجتبيك ربك ويعلمك من تأويل الأحاديث ويتم نعمته عليك وعلى آل يعقوب كما أتمها على أبويك من قبل إبراهيم وإسحاق إن ربك عليم حكيم. Və şu tariqə ixtiyar edir sənin pərverdigarın və sənə təlim verir, deyişi yorub təbir etməyi. Və Allah təbarək və teala özünün nəğmətini sənə və Yaqubun övladına təkmil edir. Həmçinin ki, özünün nəğmətini təkmil edib de, sən iki atağımın münəvvəl, yəni Həzrəti İbrahimə və Həzrəti İshaqa, təhqiq sənin pərverdigarın bilyən və həkimdir. لقد كان في يوسف وإخوته آيات للسائلين. تحقيق يوسف ويوسف دوغلارنىڭ قىسسەلەرىنىڭ نىشانلار باردىر. شۇلارنىڭ قىسسىسىنىڭ بارىسىندا سوئال ئېتىگەنلەر. إذ قالوا ليوسف وأخوه أحب إلى أبينا منا ونحن عصبة إن أبانا لفي ضلال مبين. يادت يوسفن دوغلارنىڭ ئايدان ۋاقتىنى ئۇلار ئايتتىلار ئەلۋەتتە يوسف و يوسفن دوغانى بنيامين بىزن ئاتامىزا بىزدىن ياخشىراقتىر و ھالانىكى بىز بىر جەماعەتتىر ئەلۋەتتە ئاتامىز ئاشكار خاتادىدىر. اقتلوا يوسف أو اطرحوه أرضا يخل لكم وجه أبيكم وتكونوا من بعده قوما صالحين. Öldürün Yusuf'u ya başka bir yere taşlan. Sizin için atağınızın yüzü halis olup ve kulli sizi teveccüh eder. Ve Yusuf'un işinden farig bulunduğundan sonra tövbe edip salihinlerin cümlesinden bulursunuz. قال قائل منهم لا تقتلوا يوسف وألقوه في غيابة الجب يلتقطه بعض السيارة إن كنتم فاعلين. Yaqubun övladlarının bir aytdı Yusufnu öldürmən və şonu bir quyuğa taşlan ki bəzi musafirlər və kervanlar alsın əgər bir iş etməkçi oldunuz. قالوا يا أبانا ما لك لا تأمنا على يوسف وإنا له لناصحون. Yaqubun oğlanları atalarının yanına barıp Yusuf'nu sahrağa ekecek deyiptirler. Hazreti Yaqub aydıptır, men bir sağa çondan cuda bulmağa kararım yoktur. Çonda oğlanları aydıptırlar, ey atamı sana ne mi buldu ki sen bize Yusuf'un bağrısına inanmayan ve halani ki biz Yusuf'a mehraban ve şun yakşıtın istiyar deyiptirler. Arsilhu ma'ana gaden yerta' ve yel'ab ve inna lehu lehafizun. Sen Yusuf'u ertir, biz bilen bile iyi ver, yakşı meyvelerden iyip ve oynasın ve biz şun her bir tehlike zatlardan saklarız. قال إني ليحزنني أن تذهبوا به وأخاف أن يأكله الذئب وأنتم عنه غافلون. حضرت يعقوب айтты يوسفني سهراغا اكتمغز من قمگين در ومن قورقيان شون قورت ايمغنن وسيز شوندن غافل بولورسغ. قالوا لئن أكله الذئب ونحن عصبة إنا إذا لخاسرون. حضرت يعقوبن اولادلار айтдылар بذبر جماعت بولپ турупту شونو قورت ийсе онны биз азизлерден болорсуз.